Bu tersin biriydi. Bunu yola getirmeye çetin olacak. Asel Merlim, deyirəm, bəlkə öz senarimizlə çəkək. Öz senarimiz senaridir. Əs əvvəldən oxumamışdınız, götürməyidiniz də, gör nə qədər pul xərc demişik. Ziyanın yarısından qayıtmağı da böyük işdi. Bunu əvvəlcədən fikirə şeydim də. İndi belə çıxır ki, onun atası tərsli eləyib sizi nakam qoyduğu üçün, siz də tərsli eləyirsiniz ki, onlar bir-birlərinə həsrət qalsınlar. Bəlkə yenə keçə yatarlar sözünə. Ha, düzdür. Xeyir dua ver cavanlara. Ana qızına taxt, ata qızına baxt verər. Od qalar, köz olar. Qız qalar, söz olar. Qızı verərsən, özünə oğul qazanarsan. Qırağına bax, bezini al, atasına bax, qızını al. Qız, qızıl alma, qızı gözdən salma. Hə,